Mahir'i görüntüye geldi. Mahir Emreli 71 numaralı formasıyla Dinamo Zagreb'de oynuyor dostlar. Sevilla'ya karşı Avrupa Ligası merhalesinde. Ramon Sanchez Pizjuan stadyonu. Süper görüntüler gelir. Azerkeşler coşur. Ramon Sanchez Pizjuan stadyonunda bütün Azerkeşler coşurlar. Sevilla, Sevilla sevdaları. Sevilla öz məhəbbətlərini göstərir. Sevilla hücumdadır. Və topu uzaqlaşdırır Dinamolar. Böyük Sevilla azərkeşi həqiqətən də durmaq bilmir. 90 dəqiqə coşur. Dayanmaq bilməyən azərkeşlər. İspaniyanın Sevilla şəhərindən hamıya salamlar Azərbaycana. Uğurlar Mahir Əmrəli. İnşallah sevindir bizi burada. Bir gol vur. Bu oyunda bir gol vur görək sənin inşallah. Hakim oyunu saxlayır. Azərkeşlər coşur. Qarabağa uğurlar arzulayıram. Qarabağ forması ilə Mahir Əmrəlinin yanındayam. Uğurlar Mahir Əmrəli.